Ölkənin birinci studiyasındasınız və Bakı Metropolitenin rəhbərliyi metroda sərnişin daşımanın fəaliyyətinin bərpası ilə bağlı açıqlama yayıb. Bu xəbərlə davam etdirib buraxılışımızı. Qaydalar necə olacaq? Metroda hansı qaydalar tətbiq olunacaq? Deməli, stansiyalar saat səhər 6-dan gecə 12-yədək sərnişinlərin girişinə açıq olacaq. Əlil arabasında olan sərnişinlərin daşınması xidməti bərpa ediləcək. Metrodan istifadə edən sərnişinlərin hərarəti yoxlanılacaq. Stansiyaların ərazisində və qatarların tibbi maska taxılmalı və sosial məsafə gözlənilməlidir deyə vurğulanır. Davam edək. Metroda tibbi maskadan düzgün istifadə etməyənlər cərimələnəcəklər. Stansiyalarda fəaliyyət göstərən apteklərə tibbi maska satışı üçün şərait yaradılacaq. Seçmə qaydada yoxlama zamanı yüksək hərarəti olan sərnişinlər metropoliten ərazisinə buraxılmayacaqlar. Təbii ki, bu belə də olacaq digər sərnişinlərin səhhətinin qorunması üçün.